44 günlük vətən müharibəsində hərbiçilərimiz, əskərlərimiz qədər həkimlərimizin də əməyi danılmazdır. Ön cəfpədə öz vəzifə borclarını yerinə yetirən şəfqətli əllərin sahibləri, vətənin keşiyində duran, sinəsini bizim üçün sifər edən neçə neçə qəhrəmanlarımıza həyat verdilər. Tibb universitetinin cərrahiyyə kafedrasının müdiri, həkim professor Elçin Ağayev də digər həmkarları kimi döyüşlərin ilk günündən yaralı əskərlərimizi yaşatmaq üçün könüllü cəfəyə yollandı. Gəncə, Naftalan və Füzulidə hospitallarda hərbiçilərimizin həyata qaytarıl asında onların böyük rolu oldu. Bu milli vətənpərvərlik ruhu o dərəcədə şiddətli idi, o dərəcədə qaynarı idi ki, adam valeh olurdu və adam şərəf doyurdu, qürur doyurdu ki, mən bu evlad, bu mətbətin evladıyam, mən bu millətin fərdiyam. Yəni bu qürurverici bir şey idi və orada biz şəxsən mən özüm dəfələrlə şahid oldum ki, o yaralı vəziyyətdə çarpayda yatan qazilərimizin bəziləri hətta vəziyyətlərin ağır olmağına baxmayaraq ona birləşdirilən qoşulmalı sistemlərin, şırnaqların, o elektrodların əlinə atıb qopardırdı ki, mən buraxın məni, ayırın bu sistemləri, falanları. Mən gedirəm şəhid qardaşlarımın qanını almağa. Ayırın məni bu qurğulardan. Yəni bu dərəcədə qeyrətli, bu dərəcədə cəsarətli, bu dərəcədə mərd Evlatlarımızı görəndə adam doğrudan da qürur hissiyə yaşayırdı. Elçin Havay deyir ki, hazırda Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasında yüzə qədər qazi müalicə alır. Onlarla bağlı dastanlara sığmayan xatirələrim var deyir. 20, 21 yaşında olan bizdən balamız var. O danışır öz e, döyüş e, gedişatında yaralanma anlarını deyir. Müharibə başlayan kimi atam, qardaşım mən, üçümüz də getdik müharibiyə. Atamla mən bir yerdə döyüşürdük bizə fəda döyüşürdüm. Atamın yanında mən yaralandım. Atam məni döyüş bölgəsindən çıxartdı, yaralı vəziyyətdə gətirdi o tip sanitarına, təhfil verdi, təzədən qayıtdı döyüşə. Yəni belə atalarımız var. İndi durumu yaxşıdır, vəziyyət yaxşılaşır. Başqa bir əskər balamız da, o da hal-hazırda Azərbaycan Tibb Universiteti Tədris Sərhə Klinikasında yatır. O əskər balamızın Yaxısında bu əskərlər tanınsın deyə şəhid olandan sonra onların bir kadiylər, bir kaları var, üzərində metallik bir lövhədir ki, oradan onların nömrələri, soyadı, adı var. Və gördüm bu balanın yaxasında 2 birka var. O dedi ki, doktor, bunun biri mənim öz birkamdır. İkincisi mənim dostum, yaxın dostum, döyüşçü yoldaşım yanımda şəhid oldu. Onun da bir kasım astım yaxama ömrümün sonuna qədər bu birkalar ikisi də məndə qalacaq. Yəni belə epizodlar e, kifayət qədər çoxdur. Birinci Qarabağ müharibəsində də ön cəfpədə əskərlərimizi həyata qaytarmaq üçün mücadilə verən Elçin Ağayev deyir ki, o dövrlərdə yaralılarımızı müalicə etməyə dərman belə tapa bilmirdik. İkinci Qarabağ savaşında isə hospitallardakı yüksək xidmət qazilərimizin həyata qaytarılmasında mühüm rol oynadı. Bizi qələbəyə qovuşdıran əskərlərə hər zaman borcluyuq deyir. Birinci Qarabağ savaşından sonrakı dövrdə rəhmətli ulu öndər qazilərimizlə bir görüş təşkil etmişdi və orada qazilərimiz e, həkimlərə minnətdarlığ duyğusunu bildirdilər və o zaman ulu öndər e, buyurdu ki siz onlardan qiymətlisiz. Yəni siz qazilər həkimlərdən qiymətlisiz. Sonra mən Gəncədə olarkən o ballistik raket mənim yaxınlığıma düşəndə mən dərk elədim ki, ulu öndər nə qədər hikmətli bir söz deyib, nə qədər dəyərli bir fikir söyləyib və mən özlüyümdə əmin oldum ki, bəli o top mermisinin, qrad mermisinin, ballistic raketlərin mermisinin altında canlı fəda ediyən, qaziyə çevrilən, ölərsə şəhid, qalarsa qazi olan evladlarımız həqiqətən də bizdən qiymətlidirlər. Bir də qiyməti, dəyəri heç nə ilə ölçülməyən, ürəyi vətənlə döyünən oğullarımızı həyata qaytaran şəfqətli əllərin sahibləri var bizim üçün. Çünki onların sayəsində vətən müharibəsinin keşikçiləri doğmalarına qovuşdu.